tarix qeyd edir ki, yazır ki, Həzrəti İmam Zaman ağa Məkkədə zuhur edəcəkdir və Kufəni özünə paytaxt qərar edəcəkdir. Həzrəti İmam Zaman ağa gəlir Kərbəlaya və Əli Əsxəri qəbirdən çıxardacaq, onu əllərinə götürəcək, uza səslə deyəcək: "Madəm bu hədə tifil, bu uşağın günahı nə idi?" Aşura günündə İmam Hüseyn əleyhissalam tək qalıb, köməksizdir, kömək yoxdur, ətrafında olanlar, köməkçiləri hamısı şəhid olubdur və bu cür nə deyir: "Həl min nasirin ən yansuruni, bir şəxs varmı ki, bir köməkçi varmı ki, mənə kömək etsin?" Bu zaman gördü ki, xeymədə qadınların səsi ucaldı. Həzrəti İmam Hüseyn əleyhissalam gəldi xeyməyə, nə məsələdir, nə olub deyə soruşdu. İmamın bacısı xanım Zeynəb dedi ki, sən ki o sözü dedin ki, bir köməkçi varmı mənə kömək etsin? Bu 6 aylıq körpə 3 gündür ki su içmir, süd içməyib, Əli Əsxər qundağın iplərini qırdı. Sanki demək istədi ki, mən də sənə kömək etməyə hazıram. İmam Hüseyn əleyhissalam körpəni götürüb qoşuna tərəf getdi. İmam qoşuna səsləndi: "Sizin düşmənçiliyiniz mənimlədir. Bu uşağın nə günahı?" Qoşun iki qrupa bölündü. Bir qrup dedi ki, Hüseyn düz deyir. Bir qrup da dedi ki, bunların körpələrin öldürmək lazımdır ki, kökləri kəsilsin. İbn Səad bu ixtilafdan qorxub Hərmələni səslədi və Hərmələyə dedi: "Ya Hərmələ, iqta niza əl-qavm, Hərmələ, qavmın ixtilafını kəs." Hərmələ deyir: "Baxdım uşağa, bu 6 aylıq körpəyə, gördüm boğazı ay kimi parlayır. Ona görə oxu onun boğazından vurdum." Ona görə tarix yazır ki, ox 6 aylıq körpənin boğazını şah damardan şah damara kəsdi. Diqqət elə, Aşuradan 5 il keçir. Muxtar Səqəfi qiyam eləyir İmam Hüseyn əleyhissalamın qisasını almaq üçün. Və Hərmələni tutub gətirirlər Muxtarın yanına. Muxtar Hərmələyə deyir: "Bilirsən ki, səni ən ağır cəza ilə cəzalandıracam, ən ağır cəza ilə öldürəcəm. Ancaq bundan qabaq sənə bir sualım var. Bilirəm, sənin ürəyin daşdı. Ancaq mənə de görüm, bu həyatda heç olmasa ürəyin bir kəsə yanıb mı?" Hərmələ dedi: "Əbəlfəzin sağ gözünə oxu mən vurmuşam, ürəyim yanmadı. Hüseynin sinəsinə oxu mən vurdum, heç ürəyim yanmadı. Amma Muxtar, bir dəfə mənim ürəyim yanıb. Nə vaxt, harda, necə?" Hərmələ deyir: "O vaxt ki, o 6 aylıq körpəni Əli Əsxəri vuranda, o 6 aylıq körpə əlini qundaqdan çıxardıb atasının boynunu qucaqladı." Bu vaxtı mənim ürəyim yandı. O vaxt ki, 6 aylıq körpəni boğazı vurdum, əlini qundaqdan çıxardıb atasının boynu qucaqladı.